Hoş gördük mənim əzizlərim. Bugün sizlərə Mətləb Məmmədoğlu yaradıcılığından bir neçə bənd şeir söyləmək istəyirəm. Şair yazır ki, oğul sözlərimi saxla yadında, bulanıb su kimi axandan olma. Halal duzun olsun, çörəyin olsun, özgələr əlinə baxandan olma. Bir işi görəndə düşün dərindən, uzaq ol pislərin böhtan şərindən. Görsən yıxılan var, yapış əlindən, boylanıb kənardan baxandan olma. Axtarma zəhmətsiz şöhrəti şanı, ləyaqət ucaldar yalnız insanı. Məclisə girəndə yerini tanı, dırmaşıb tez başa çıxandan olma. Yaxşılıq, yamanlıq yaddaşda qalıb, kim nə elləyibsə payını alıb, əl tutmaq həzrəti əlidən qalıb, balam tikəndən ol, yıxandan olma. Mənə axtarsan mətləbin sözündə, el sinsin ocağının közündə, çalış uzaqlasan elin gözündə, elin yaddaşından çıxandan olma, elin yaddaşından çıxandan olma. Sağ olun dostlar.